Deyilənə görə Sulutəpə sakinlərinin də problemi həll olunacaq. Uzun illərdir tıxacdan təngə gələn qəsəbə üçün yol ötürücü qovşaq tikilir. Əməkdaşlarımız proseslə yerində tanış olublar, izləyək. Binəqədi rayonunun Sultəpə dairəsində uzun müddətdir ki, sürücüləri təngə gətirən sıxlıq aradan qalxacaq. İllərdə sürücülərin səbrini sınayan yolda artıq müxtəlif səviyyəli yol qovşağı inşa olunur. İki yol ötürücüsündən ibarət qovşaq günün pik saatlarında sıxlığın daha da artdığı yolda tıxac və ləngimələrin aradan qalxmasını təmin edəcək. Körpünün yoxluğu hərəkətin bir xətt üzrə olması tıxacın əsas səbəbi idi. Hazırda aparılan tikinti işləri hərəkətin çətinləşməsinə öz təhvəsini versə də, bu sürücülərin gələcəkdə yoldakı problemin aradan qalxmasına etdiyi ümidlərinə kölgə salmır. Gələcəyinə çox yaxşı olacaq. Çünki körpünün altı, körpü yox idi, hamımız bir xətlə istifadə edirdi. İndi şəhərə gedən biri başa körpünün üstündən hərəkət edəcək, altda da sola gedənlər gedəcək. Sonra rahat olacaq. Əsas yoldur da bura. Yəni oradan da çıxış var, buradan da gediş var. Yəni düzəlsə böyük xeyir olar. Gözləyirik ki, biraz probkalar azalar da daha da. Hazırda əraziyə 50-yə yaxın texnika və 70-dən çox canlı qüvvə cəlb edilib. Layihə əsasında dairə ərazisində olan 2350 metr uzunluqda yolun təmiri, piyada səkilərinin yaradılması və 600 metrdən çox istinad divarlarının inşası nəzərdə tutulub. Bir aya yarımdır ki, başlanan layihə çərçivəsində artıq körpülərin dayaqlarının inşası aparılır. Növbəti mərhələdə aşırım hissələrinin inşasına başlanacaq. Yol qovşağı iki yol ötürücüdən ibarətdir. Deməli, birinci yol ötürücünün uzunluğu 128 metrdir və Şamaxı, həmçinin Şamaxı istiqamətində yerləşən qəsəmələrdən gələn nəqliyyat vasitələrinin birbaşa dairəyə daxil olmadan şəhər istiqamətində ötürülməsini təmin edəcək. Növbəti yol ötürücüsü isə uzunluğu 69 metrdir və Binəqədi Biləcəri istiqamətindən gələn nəqliyyat vasitələrinin dairəyə daxil olmadan şəhər istiqamət ötürülməsini təmin edəcək ki, növbəti yol ötürücüsü isə uzunluğu 69 metrdir və Binəqədi Biləcəri istiqamətindən gələn nəqliyyat vasitələrinin dairəyə daxil olmadan şəhər istiqamət ötürülməsini təmin edəcək ki, xüsusən günün pik saatlarında burada yaşanan tıxac və ləngimələr tam olaraq aradan qaldırılsın. Həm divarlarının, həm də ki, deməli, dayaqlarının inşası həyata keçirilir. Bəli, Bakının şimal girişində xüsusən günün pik saatlarında yaranan tıxac və avtomobillərin sıxlığının aradan qaldırılması baxımından bu layihənin olduqca mühüm əhəmiyyəti var. Odur ki, işlər deyildiyi kimi ilin sonuna dək yekunlaşsa, bu sürücülər üçün gələn ilə əsl bayram hədiyyəsi olacaq. Ülviyyə Zülfüqarova, Emin Rızayev, Ayrı bir xəbər.